Tabii ki okuyordunuz televizyada, radyoda, lent yazılarınız seslenirdi, konserleriniz olunurdu. Ve anlayanlar, duyanlar, yüksek sənəti kıymetlendirenler İlhamənin değerini bilirdiler. Ben tələbəydim, bizim büyük müğənnimiz Yavər Hanım Kələntərli ilə bir müsahibə alırdım. Tez-tez görüşürdü, çok kıymetli bir insandı Yavər Hanım. Bir dəfə Yavər Hanım'la maraq üçün soruşdum ki, sizin en çok bu kadınların arasında beğendiğiniz, ürəyinizdə yatan, oxuyan kimdir? Ve mənim üçün çok gözlənilməz cevap verdi. Çünkü ben düşünürdüm ki, özü muğamçı olan bir insandı. Tabii ki o muğamçılardan kimsə deyər, dedi ki, İlhamə Quliyeva. Dedi ki bəs o dedi o deyir yandım elə yandım o deyir o mahnını oxuyan deyil oxuyur ki elə bir ki özü həqiqətən alışıb yanır və mənim ürəyim yanır deyir o mahnını dinləyəndə. Yəni Yavər xanım da yüksək zövq olan bir insanıdır və onu qiymətləndirməyi bacarırsa demək yüzlərlə başqa ifaçı arasından İlhaməni seçirsə bunun böyük mənası vardır. Əlbəttə mən çox xoşbaxt və bəxtiyaram ki, ruhu şad olsun. O dahi unudulmaz muğam, klasik muğamların ifaçısı Yavər xanım Kələntərli mənim haqqımda bu fikri deyirsə, mən nə xoşbaxt bir insanım. Bunu mən heç deyəcəm bilmirdim. Ruhu şad olsun. Siz də sağ olun ki, bugün bunu mənə çatdırdınız. Doğrudan da böyük şərəfdir mənim üçün. Mən 63-cü ildən Dövlət Televiziya və Radiosunun Estrada Simfonik Orkestrına rəhmətli xalq artisti Tofiq Əhmədovun dəvəti ilə gəlmişdim. Bəli, və çox illər oranın solisti olmuşam. Və o illər 69-cu ildə Heydər Əliyevlə öndərimiz hakimiyyətə gəldi. Artıq mən bir neçə ilə oxuyurdum. Elə özümü axtarırdım təbii. Bir şeydir ki, mən gələn kimi İlhamə olmadım. Özümü axtarırdım. Məni bəyənirdilər. Mən hazır, dedilər ki, hazır gəlib səhnəyə. Bunu rənd eləmək lazım deyil. Bu da o cür ailədən çıxıb hazır gəlib. Gələn kimi mən populyar oldum. Məni sevdilər, sevildim. Amma bir sənətkar kimi, bir şəxsiyyət kimi, bir vətəndaş kimi mən Heydər Əliyev hakimiyyəti zamanında formalaşmış bir sənətkarım. Yandım elə yandım, yandım elə yandım, yandım elə yandım, yandım elə yandım, yandım elə yandım. ...72-ci ildə Ölməz Fikrət Əmirov mənim sənətimə bir nəzər yetirdi. Var idim, təbii ki, sevilirdim, oxuyurdum, özümü axtarırdım. Mən hesab edirdim ki, hələ axtarışdayım, axtarıram özümü. 72-ci ildə Fikrət Əmirov mənim yaradıcılığıma bir nəzər saldı. Məni dəvət elədi Bəstəkarlar İttifaqına, onda katib idi, Bəstəkarlar İttifaqının sədri idi. Biz görüşdük orada, tanış olduq ilk dəfə, bir stəkan çay süfrəsi arxasında söhbətlərimizi elədik və o məni dəvət elədi. Bəstəkarların qurultayı keçirilirdi Moskvada, məni dəvət elədi o qurultayda iştirak edib, oranın Estrada Simfonik Orkestri var idi, onun da rəhbəri Silantyev idi. Və mənə 1-2-3 mahnı Silantyevin orkestri aranjman elədilər. Mən o qurultayda oxudum, çıxış elədim. Təbii ki, həyacan çox idi. İlk dəfə idi mən elə bir orkestrla sütunlu salonda konsert oldu. Çıxış elədim, yaxşı oldu. Əla olmadı, amma yaxşı oldu, həyacanım çox idi. Biz Bakıya qayıdandan sonra Fikrət Əmirov ruhu şad olsun.
mənə dedi ki, mən sənin üçün mahnılar yazacağım. Bir də gördüm ki, o vaxtı Teymur Elçi ilə onların işbirliyi var idi. Bir silsilə mahnılar, Fikrət Əmirov, Gülür Ellər, Toy mahnısı, Mən səni araram, neyləmişəm, Göy göl. Ümumiyyətlə, çox mahnılar mənim üçün bir silsilə. Teymur Elçinin sözlərinə bir də mən üçümüz bir üçlük tandımı yarandı. Və mənim üçün Fikrət Əmirov silsilə mahnıları yazandan sonra mən ilhamə olmağa başladım. Mənə çox böyük uğur gətirdi Fikrət Əmirov əsərləri. Ümumiyyətlə Fikrət Əmirovun dəstəyi, kölgəsi mənim sənətimin üzərində. Sonra bir dəfə Ramiz Mirişli mənim üçün çox mahnılar yazıb. Yandım elə yandımı yazdı. Süleyman Rüstəmin 60 illiyi idi. O vaxtı da başqa bir adamın adına idi o klub. Elə böyük saraylar yox idi axı. Yabancı bir adamın adına idi. Ancaq dövlət tədbirləri orada keçirilirdi. Onun 60 illiyində mən birinci dəfə səhnəyə çıxdım. Yandım elə yandımı oxudum. Oxuyanda bir ajiotaj qopdu. Bilirsiniz, lirik mahnı ilə tutdurmaq, siz məndən də yaxşı bilirsiniz birinci dəfə. Çox çətin bir şeydir, o problemdir, mümkün deyil. Onu gerək pişirəsən, onu gerək qulaqlara çatdırasan, onun oxuyasan, şitini şorunu çıxarıb, sonra onu səhnədə, böyük səhnədə, dövlət tədbirində çıxıb oxuyasan. Mən bunu ilk dəfə çıxdım, yandım elə yandımı Süleyman Rüstəmin sözlərinə. Oxudum, inanırsınız. O çəkilişlər bizim yəqin dövlət televiziyasında olmalıdır. Çünki Süleyman Rüstəm dahidir. Onun hər bir yaşadığı illər, günlər lentə alınmalıdır. Məncə olmalıdır. O konsertə baxsanız siz sözün yaxşı mənasında şok olarsınız. Alqış kəsilmir. Zalı dağıdırlar. Ayaq üstə durublar. Buraxmırlar məni ki, bir də ikinci dəfə mən yandım elə yandımı Süleyman Rüstəmin qarşısında, onun yubileyində oxudum. Nə qədər gül, çiçək. O vaxtı da elə dəbdi deyildi axı ki, ay nə bilim, belə karzinalar gəlsin. O qədər gül, çiçək gətirmişlər. O qədər, bəlkə də Süleyman Rüstəm üçün gətirmişlər onları. Hamısını qərq elədilər bu yandım elə yandımı. Məsələ bundadır ki, axı, yandım elə yandımın və bir çox sizin oxuduğunuz bu qəbil mahnıların stilistikası ənənəvi Azərbaycan, hətta estrada mahnının stilistikasına uyğun deyil. Tamam, yeni bir formadır, amma həm də bunları siz elə bir tərzi oxumusunuz, axı, mən təsəvvür eləmirəm, ikinci kim oxuya bilər onu o cürə? İndiki zamanda möhür vuran, demək olar ki, sənətkarlar yoxdur. O möhür vuranlar getdilər. Ruhları şad olsun. Yoxdurlar. İndi zamanə də başqa zamanədir. Hərdən deyirlər ki, zamanə körranıb. Xeyr, zamanəni biz körramışıq. Zamanəni layiqsiz kəslər, insanlar körüyüb. Zamanə həmən zamanədir. Azərbaycanda bir milli məclisimizdə bir ictimai palata yaradılsın. Mən bunun həmişə tərəfdarıyım. Neçə illərdir deyirəm. Və o ictimai palataya aparıcı qüvvələr daxil olsun. Alimlər, ziyalılar, sənət nümayəndələri. Niyə bu Rusiyada var, Qozduma'da var, bizdə yoxdur, bizdə də olsun. Bilənlər gəlib otursunlar orada, saf çürük eləyək, görək ki, bu efirə hər adamı bıraxmaq olar, olmaz. Kimisə nəyə görəsə bıraxırlar efirə, olmasın, sənət olsun. Qabaq dövlət televiziyasında bədii şura var idi. Gemin məsəcən, saç düzmün məsəcən. Mətni yoxluyurdular, musiqini yoxluyurdular, oxuttururdular. Mən bunlardan keçmişəm, bunlar var. Idi. Nizam intizamda var idi, böyük kiçik də var idi və bilirdi ki, kimlərsə ki,
Şövkət Ələkbərova vurduğu əsərin möhürünü onu dəymək olmaz. İndi oxuyurlar, çoxları oxuyur. Oxuyurlar, oxumalıdır. Dünyadan gedəndən sonra sənətkar onu yaşatmaq lazımdır. Bəli, onun möhür vurduğu əsərləri yaşatmaq lazımdır. Amma sağlığında möhür vurulmuş əsərləri körəmək bu qəbahət və böyük günahdır. Rafael müəllim, siz də kömək edin, siz də bu işdə əl qol ata bilərsiniz. Yəni sözünüz keçimlidir, böyük şəxsiyyətsiz, siz alimsiz, sizin hər bir fikrinizlə hər bir kəs dövlət başımızdan tutmuş, hər bir ziyalı sizinlə yəni hesablaşar, razılaşar. O ictimai palatanı açsınlar. Gedək biz də orada əyləşək. Gedim mən də orada əyləşim. Başqa bir sənətkarlar da əyləşsin. Alimlərimiz, musiqişünas Yəni, bu ələy məsələsi bu olsun. Nizam da olar, intizam da olar, böyük, kiçik də olar, hörmət də olar və heç kəs heç kəsin möhür vurduğu əsəri götürüb öz başına oxumaz. O bədi şuradan keçər, icazə verərlər oxuyar, verməzlər oxumaz. Ondan savayı siz deyirsiniz ki, mən estrada müğənnisi kimi, bəli, amma bir baxın, mən özümə borc bilirəm, mənim qanımda, canımda var. Hansısa bir mahnını və təsnifi oxuyanda orada bir balaca muğam boğazı eləyim, muğam səhifəsi istifadə eləyim öz ifamdır. Niçin? Qəzban xanımın, o mənim damarlarımdan onun qanı axır. Mən bir muğamlarımıza böyük hörmətim, sevgim var. Hər zaman, hər oxumamda istəyirəm bir ağızda olsa iki kəlmə bir muğam oxuyum. Çiçəklər açmasan, gələrsən yaz gələr. Çiçəklər açmasan, gələrsən yaz gələr. Üfüqlər tutulsa, gülərsən göy gülər. Qəzəblə qışqırsan, ulduzlar tökülər. Bir xumar baxışlar, adət baxışlar. Çaylar daşdı, nəğmə daşdı, çaylar daşdı, nəğmə daşdı sənə. Yenə gəldin sən, baxıb gördün sən. Bahar gəldi, güllər açdı, çaylar daşdı, nəğmə daşdı, çaylar daşdı, nəğmə Çiçəklər açmasan, gələrsən yaz gələr. Çiçəklər açmasan, gələrsən yaz gələr. İndi məsələ bundadır ki, hətta sizin heç ayrıca belə aydın şəkildə muğam oxumağınıza da ehtiyac yoxdur. Məsələn, tutalım ki, siz o yandım elə yandım oxuyanda, ya sırğamın qaşını oxuyanda, digər mahnıları oxuyanda heç muğam ifa eləmədən də onun içərisində muğam var artıq. O yanıq, o hissiyat, o içərdən gələn ruh muğamdan doğur da. Siz inanırsınız ki, mən studiyada mahnını yazıb çıxandan sonra mən xeyli dərman içirəm. Mən ürəyimlə oxuyuram. Ürəyim çırpınır, ürəyim yerindən çıxır. Mən yaşayıram. O məqamda mən oxuduğum əsərləri elə bilirəm özüməm, özüm üçün oxuyuram, öz həyatımı oxuyuram. Təbii mənim oxuduğum əsərlərdə hər bir kəsin, sizin də, digərinin də, hər bir kəsin bir azacıq da olsa həyatı var orada. Hərə özünü görür orada. Mən yaşayıram o oxuduğum əsərləri. Mən elə belə oxumuram ki, bunu bəstəkar mənə verib, elə boğazdan yuxarı oxudum, getdi. Mən ürəyimlə oxuyuram. Ürək əməliyyatı da ondan əmələ gəlib. Hamısı da ondan əmələ gəlir. Çünki ürəyi çox işlədirəm mən. Ürəksiz mən heç bir şey, nəyin ki ifada. Mən həyatda da ürəksiz heç bir işi görə bilmirəm. Mən səmimi insanım. Hər şeyi ürəklə görürəm.
ifadə işlətdiniz ki, mən ürəyi çox işlədirəm. Yəni, əslində, həqiqətən də siz ürəyi çox işlətmişsiniz. Və məsələn, siz əgər o, sizin yaratdığınız əsərlərə, lent yazılarına qulaq asıb, onlardakı ürəkdən istifadə potensialını göz önünə gətirəndə, siz təxminən bir 120 ildir yaşayırsınız dünyada. Çünki bu yazıq ürək bana necə davam eləsin axı? Mən iki əsrin sənətkarıyam. Həmi 20-ci əsrin, indi də 21-ci əsr. İki əsrin sənətkarıyam. İndi bu iki əsrin sənətkarı dediniz, istər istəməz mən fikirləşirəm bu Azərbaycan qadını səhnədə, Azərbaycan qadını musiqidə. Və yaxşı ki, tarix müəyyən şeyləri qoruyub saxlayır. Mirzə Güllər olub, 20-ci əsrin əvvəllərində o səs yazıları yeni yaranan vaxtlarda 1914-cü ildə onun valı buraxılıb. Mirzə Güllər bizim səsi valda qalan ilk qadın müğənnimizdir. Sonra 30-cu illərdə Azərbaycan müğənniləri gəlir, hətta o Əlağa Vahidin məşhur bir beyti var ki, orada o dövrün 5 qadın müğənnisini birləşdirir. Günlərin birində bu filarmoniyada hansısa konsert imiş, bunlar Həqiqət xanım olub orada, Yavər xanım olub orada, Sürəyya Qacar olub, digərləri müraciət ediblər ki, ay Vahid, sən bütün qadınlara, gözəllərə qəzəllər həsr eləmişsən, bəs bizə niyə yazmırsan? Biz sənin qəzəlləri muğamatda oxuyuruq, mahallarda oxuyuruq. O bədahədən bir beyt deyir və onu sonra döndərib eləyir qəzəl. Deyir ki, həqiqətimlə cahan parlayır Sürəyya tək. Həqiqət, yəni Həqiqət Rızayeva, cahan Talışınskaya, Sürəyya Sürəyya Qacar. Deyir, həm də sözlərin birbaşa mənasını işlədir. Həqiqətimlə cahan parlayır Sürəyya tək. Münəvvər ölkəmin hər bir zamanda yavəriyəm. Münəvvər kələntərli yavəriyəm. 5 nəfəri birləşdir. Bu bir etap idi. Həqiqət Rızayeva, Cahan Talışinskaya, Sürəyya Qacar, Münəvvər kələntərli, yavər kələntərli. Bunlar 30-cu illərdə Azərbaycan səhnəsində oldular, opera doldular, filarmoniya doldular. Sonra ayrı bir cəryan başlandı. Ayrı bir nəsil gəldi ki, Sara xanım, Tükəzban xanım, Şövkət xanım, Rübaba xanım bir ayrı bir nəsildir ki, bunlar Azərbaycan sənətinin qadın olaraq Azərbaycan musiqisinin yükün daşıdılar öz çiyinlərində. Sonra yeni bir nəsil gəldi, artıq tamam başqa bir stilistikada, yəni xalq mahnıları oxudular, lazım gələndə muğam da oxudular, amma bunlar estradiya üst tutmuşdular və o nəslin içərisində siz ən parlaqlardan biri oldunuz və məni sevindirən odur ki, biz yalnız İlhamə Quliyeva haqqında, onun o parlayışları haqqında, sənətdəki o gözəl bəhrələri haqqında keçmiş zamanda danışmırıq. Həm də gələcək zamanda danışa bilirəm ki, çünki mən bilirəm hələ gələcəkdə çox faydalar verə biləcəksiniz. Mənim yaradıcılığımın 40 ili tamam olanda biz Gülüstan Sarayında bir dövlət tədbirimiz vardı. Orada cənab prezident məndən görüşdü, naziri də təzə təyin eləmişdi. Söhbət əsnasında oradan-buradan 40 ili tamam olmuşdu mənim yaradıcılığımın. Söhbət oradan-buradan mən dedim ki, mən istəyirəm zamanında səhnəni, böyük səhnəni istəyirəm, tərk edeyim. Mənə qayıtdı, dedi ki, sən səhnəni kimə tapşırıb gedirsən? Kimin əllərini səhnəni? Mən sənə icazə alır, dedi. Mən sənə icazə vermirəm. İndi yaradıcılığımın 50 illiyidir. Allah qoysa, yenə də gərək icazə alam. Cənab prezidentdən. Beyaz çöldən bəhrənizdir, sonsuz çaydır birdənizdir. Dan yerinin kısaltısı, sizin qəşəng çöhrənizdir. Beyaz çöldən bəhrənizdir, sonsuz çaydır birdənizdir. Dan yerinin kısaltısı, sizin qəşəng çöhrənizdir. Eşkiniz coşkun deniz, gelebilir her zaman, gelebilir her zaman. Bu torpağa yaraşıldınız, sizin kızıl elleriniz, sizin kızıl elleriniz. Eşkiniz coşkun deniz, gelebilir her zaman, gelebilir her zaman. Bu torpağa yaraşıldınız, sizin kızıl elleriniz, sizin kızıl elleriniz. Ne gözəlsiz, ne qəşəng parla qızlarım. Ne gözəlsiz, ne qəşəng parla qızlarım. Ne yüksəksiz, ne gözəl parla qızlarım. Ne gözəlsiz, ne gözəl parla qızlarım. Sizi ömrünüz boyu çiçəklər müşayiət edib.
Və mən arzu edirəm ki, hələ çox-çox illər boyu sizi çiçəklər müşahidə eləsin və eləyəcək. Hələ çox-çox illər boyu Azərbaycan musiqisini zənginləşdirəsiz yeni-yeni ifalarınızla, yeni-yeni yetirmələrinizlə, sənətdə açdığınız yollarla. Mən sizə sağlamlıq arzulayıram, güc arzulayıram və adınızı arzulayıram. Sizə ki, içərinizdə, adınızda olan ilham həmişə illər arxasında olduğu kimi gələcək illərin içərisində həmişə bir bulaq kimi qaynasın, daşsın. Çiçək yağışı həmişə sizi müşahidə eləsin. Hörmətli Rafael müəllim, mən bugün sizin bu görüşməyimizin qarşısında mən başa ərəm sizə. Siz çox sağ olun, var olun ki, siz məni belə dəyərləndirirsiniz, qiymətləndirirsiniz mənim varlığımı, sənətimi. Siz zərgərsiniz. Mən bugün də bunu sizə deyirəm. Siz zərgərlik dəqiqliyi ilə. Yəni, mənim həyatımda, bugünkü gündə, xatirəmdə mənim, bəlkə də unudulmuş bir məqamlar var mənim yaradıcılığımda. Siz onların hamısını bugün mənim yadıma saldınız. Mən sizə çox minnətdaram və arzu edirəm ki, Allah Taala sizi sizdən razı olsun. Allah sizin kimi böyük şəxsiyyətləri nə qədər çox eləsə bizim bu vətəndə, bu dövlətdə bir o qədər bir xoşbaxt və güclü bir millət olarıq və varıq da. Dənizə çıxan qayıqlara Günəşə baxan uşaqlara Bir yağış yağır gecə səhər Har damlası bir çiçək Götürür bu çiçek yağışı Bazen bir ümit Bazen gözyaşı Götürür bu çiçek yağışı Boyayır rənginə dünyanı Böyüyür sevinç, sönür kədər Bir yağış yağır gecə səhər Har damlası bir çiçək bir gün Bir arzu bir söz bir Her damlası bir çiçek bir gül Bir arzu bir söz Bir tale bir baht getirir Bazen bir Çiçək yağışı Bəzən bir ümit Bəzən gözyaşı
Deməli biz sizin yaradıcılığınızın 50 illiyini indi qeyd edirik. Mən arzu edirəm ki 10 yaş, 20 yaş gəncləşdirsə, demək yaradıcılığın 70-80 illiyində qeyd edəcəyik inşallah. İnşallah. Allah ağzınızdan eşitsin. Allah hamımızı qorusun. Hər şey Allahın əlindədir. Alın yazısına mən çox inanıram. Mənim alın yazımı Allah əhval rüyəsini yaxşı vaxtında yazıb. Qurban olum onun varlığına. Onun əhval rüyəsi yaxşı olanda mənim alın yazımı yazıb. Mən xoşbaxt sənətkarım. Çox xoşbaxtam. Biz de xoşbaxtik ki bizim ilhaməmiz var, ilhamənin yarattığı gözəl əsərlər var, ilhamənin yarattığı əsərlərlə, ilhamənin varlığı ilə Azərbaycan olduğundan da biraz gözəl olub. Azərbaycana gözəllik bağışlamış insanların həmişə sevilmək, həmişə ehtiramla anılmaq, həmişə ehtiramla qiymətləndirilmək haqqı var və bu sizin alnınızın əsas yazısı budur. Arzu edirəm ki, Azərbaycan xalqının məhəbbəti və o çiçək yağışı həmişə sizinlə olsun. Çox sağ olun, Allah razı olsun, çox təşəkkür edirəm. Mən sənə həmişə ana demişəm, ülfətin şirindir nəfəsin ilin. Bilməm ki, bir yer ürəyimi gəl, əgər aramıza düşsə ayrılıq. Anam mehribanım, Azərbaycanım, düşmədən bir anda səndən ayrılır. Sonsuz məhəbbətim sözündə sanır, yaramı əbədi məhəbbətdə. Həzərim göygün arazın kürü, eşkini toparmak olmaz bilenler. Neçemin hayatını, neçemin ömrü, sevinci ferahı bezeyi sensen. Anam mehribanım, Azerbaycanım, düşmeden bir anda senden ayrılır. Sonsuz mehabbetim sözüm dastanım, yaramı ebedi mehabbetimde. İlhamə Quliyevanın oxuduğu lap çox nəğmələr içərisində Fikrət Əmirovun Göy Gülü də var. Zahirən sadə bir nəğmədir. Ancaq İlhamə Quliyevanın ifasında bir inciyə çevrilib, təkrarsızdır. İlhamə Quliyevadan sonra da həmin nəğməni başqaları oxumağa cəhd eləyiblər. Oxuyublar, biz də oxumayıblar. Ancaq İlhamənin yanında o nəğmələrin hamısı çox sönük görünür. Ancaq bir tək Göy Güldü mü? İlhamə Quliyeva yandım, elə yandım oxuyur. İlhamə çiçək yağışını ifa edir. Heç kim heç vaxt bu duyğusallıqla ifa edə bilməyəcək o nəğmələri. Nə oxuyubsa İlhamə o mahnılara möhürünü vurur. İlhamə Quliyevanın möhürünü vurduğu heç bir səs yadigarı heç vaxt köhnəlməyəcək. Bu nəğmələr nə qədər illər ötsə belə onun bitməz sənət yoluna çiçək yağmurları çiləyəcək. Böyük sənəti duyub qiymətləndirməyi bacaranlar hər dəfə İlhamə Quliyevanın ifasını dinlədikcə içərlərindən bu səs yadigarlarını bizə bəxş etmiş unudulmaz müğənniyə minnətdarlıq duyğuları keçəcək.
Hörmətli dinləyicilər, axşam görüşlərinin unudulmaz müğənnimiz İlhamə Quliyevanın xatirəsinə həsr edilən buraxılışı sona çatır. Mən hamınıza uğurlar diləyirəm, salamat qalın. Verilişi Rəfail Hüseynov hazırlayıb.